kanalı sinuzunun daralması ve onun konservativ müalicə üsulları. Bütün bunlar haqqında Artramed Tibb Mərkəzindən dəvətli həkim, nevroloq, fizioterapeut Müzəffər Ətayi danışacaq. Həftə içi 5 gün Dr. Rasim Məhərəmovun təqdimatında sağlam yaşamağı qaçırmayın. Bəli, biz davam edirik və proqramın ikinci yarım hissəsinə aid suallarınız mütləq gəlsin. Studiyamızın nömrəsi, studiya ilə əlaqə saxlamaq üçün 404-11-79 telefon nömrəsini burada görürsünüz. Ənənəvi nömrədir, biz dəyişmirik. Həftə içi 5 gün 1 saat sizlərlə eyni nömrədə zəng edib sualını səsləndirə bilərsiniz. Proqramın ikinci yarım hissəsinin mövzusunu artıq anonsdan eşitdiniz. Biz onurğa stenozlarından danışacaq. Stenoz, yəni sıxılmadan söhbət gedir. Onurğa ağrıları, bel ağrıları ola bilər, boyun ağrıları ola bilər, döş segmenti ola bilər. Yəni onurğa sütunundakı içində gedən onurğa beyninin aid olan o sinirlərin sıxılmasına aid olan bütün əlaqələr, bütün o simptomlar, məsələlər və s. Bax, çox ciddi bir mövzudur. Bütün yaşlarda, bütün insanlarda, cinsli istəyir, kişi olsun, qadın olsun, mütləq həyatının sürdüyü müddətcə dadacaqdır bunu. Mütləq, hər bir insanda bu olacaqdır. Olmayıb deyə belə bir məsələ yoxdur. Beləliklə, studiyamızın qonağı, artıq tanıyırsınız, studiyamızın qonağı bizim dostumuz, hətta belə deyərik, həkim ekspertimiz bu sahədə, onurğa problemləri sahəsində və xüsusilə ixtisaslaşmış tibb müəssisəsi olan Artromed Tibb Mərkəzindən təşrif buyurmuş nevroloq fizioterapeut Müzəffər Ətayi. Salam. Salam, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Doktor, onurğa stenozlarından danışacaq və siz bu qədər müddətdir bu işlərlə məşğulsunuz, xüsusilə spesifik dedim, xüsusi olaraq bu işlərlə mücadilə edən, onlarla bax bu istər diaqnostik, istər müalicəvi nöqtəyə nəzərən çalışan, fəaliyyət göstərən bir müəssisədə çalışırsınız. Müalicələr də davamlı olaraq zaman keçdikcə daha da inkişaf edirlər, daha fərqli baxışlar meydana gəlir. Çünki xəstəliklərin inkişafı da onlara yanaşma da dəyişir. İstər texnoloji nöqtəyə nəzərən olsun, istər əməliyyat və fizioterapevtik yanaşmalar olsun, bunlar hamısı tibbi protokollarda da yenilənirlər. İstəyərdim bu sahədə ilkin məlumatları sizdən alaq. Onurğa stenozları bir xroniki prosesdir. Mən istərdim ki, stenozlar haqqında danışmamışdan əvvəl istərdim ki, onurğa kanalı nədir? Onu başa salım. Deməli, hər bir fəqərədə onun cismi və qövsü arasında bir dəlik, böyük dəlik vardır. Fəqərələr üst-üstə yerləşdikcə həmin dəliklər bir onurğa kanalı əmələ gətirir. Bu onurğa kanalı, deməli, o dairəni 360 dərəcə hesab eləmiş olsaq, deməli, bu normal bir haldır. Radioloji göstəricilər vardır ki, onun öndən arxaya, ya yandan diametri, ya köndələn çıxıntıların əmələ gətirdiyi dəliklər, hansı ki, orada kökü sinirləri yerləşir, onların normativləri vardır. Bu normativlər azaldıqda, burada yəni o əlavə bir törəmələrin, istər sümbü törəməsinin, istər yumuşaq toxumanın, istər qırdaq toxumasının, deməli, kompresiyasının nəticəsində onurğa beyninə, onurğa beynini əhatə edən qişalara kompresiya nəticəsində, deməli, həmin o kanalda darlıq əmələ gəlir. Bu nədən əmələ gəlir? Bu, təbii ki, səbəbləri çoxdur. Ona görə ki, stenozlar xroniki bir prosesdir. Ən birinci fəqərə sümük toxumasında olan dəyişikliklərdən ibarətdir. Sümük toxumasında hansı dəyişikliklər gedir? Təbii ki, birincili olaraq degenerativ, distrofik dəyişikliklər gedir. Deməli, həmin o osteofitlər, sümüyə bənzər o çıxıntılar onurğa kanalına doğru, deməli, yerləşdikcə, təbii olaraq ki, həmin o boşluqda müəyyən bir sahə tuturlar. Bu, bir stenozun bir növüdür. İkincisi, həmin fəqərə cisminin üzərində yerləşən, diskin özündə gedən biokimyəvi dəyişikliklər nəticəsində disk yırtıqlarının əmələ gəlməsi prosesi sadəcə olaraq. Yəni, osteoxondroz, qabarma,
protruziya və disk qırtığının əmələ gəlməsi və ən ümidəsi onun istiqaməti. Arxa mərkəzi şəkildə olduqda daha çox kompresiya verir, daha çox yer tutur. Yanlara doğru inkişaf edəcək, yəni o köçü sinirlərin üzərində olduqda lateral stenozun əmələ gəlməsinə səbəb olur. Bu da disk qırtıqları olur. Burada ən maraqlı cəhət odur ki, disk qırtıqları yumşaq vəziyyətdə kompresiyası zəif olur. Disk qırtıqları köhnəldikcə orada ossifikasiya, yəni sümükləşmə gedir. Bax, belə olan hallarda kompresiya davamlı olur, stenoz daha ağır simptomatikalar göstərir. Doktor, elə mövzuya uyğun bir telefon zəngimiz var. Nəzakət xanım adında bir tamaşaçımız zəng edib. Alo. Bəli. Buyurun. Salam, həkim. Salam. Mən salamlayıram həkimimizi də. Mənim bir sualım var həkim. Mənim qardaşımda 5-ci, 6-cı fəqərədə disk yırtığı çıxıb 7 milli. Mən bilmək istəyirdim ki, bu müalicə ilə yığılır, yoxsa mütləq əməliyyat lazımdır buna? Sualınız var mı? Neçə yaşı var? 44. 44. Çox yaxşı. Ümumiyyətlə, biz təşəkkür edir sualınıza görə. Gəlin dinləyək. Bu barədə bu efir məkanından dəfələrlə çıxış eləmişik. Ancaq burada yırtığın ölçüsü o qədər önəmli deyil. Dünyanın heç bir ölkəsində yırtıq üçün ölçü yoxdur. MDB ölkələrində bu var. Yaxın İranda, Türkiyədə ölçü göstərir. Burada əsas məsələ haqqında danışdığımız bu stenozdur. O nə dərəcədə onurğa kanalında stenoz yaradacaq və o stenoza uyğun olaraq əmələ gələn klinikadır. Əgər xəstədə ağrılar dözüləsidirsə və yaxud da xəstədə ağır proseslər yoxdursa, yəni tutaq ki, bel nahiyəsində, mən bilmədim bircə bel nahiyəsində dedi, yoxsa boyun nahiyəsində dedi. Əgər bel nahiyəsindədirsə, tutaq ki, aşağı ətraflarda anemiya, əzələ qüvvəsinin azalması, qeyri-iradi sidi ifrazı, qeyri-iradi nəcis ifrazı yoxdursa, əməliyyata göstəriş deyil. Yəni, bu xəstələrin 75% konservativ yolla müalicə olunur, 25% əməliyyat yoluyla. Yaxşı olar ki, qəbula gəlsin, biz orada bütün kriteriyaları nəzərdən keçirək, əməliyyata göstəriş varsa birbaşa olaraq onun əməliyyat yoluyla müalicə olunmasını tövsiyə edəcəyik. Amma xanımız əminliklə deyirəm ki, 75% hallarda, 75% o xəstələr konservativ yolla, yəni dərman müalicəsi ilə, fizioterapiya üsulları ilə müalicə olunur və 0 dərəcəsinə belə qədər o yox olub gedir. Belə, odur ki, qardaşınız müraciət etməsi lazımdır. 44 yaşı var, yetişkin bir artıq şəxsidir. Mütləq artrometri mərkəzinə yaxınlaşsın və Müzəffər doktora müraciət etsin. Biz isə ekran rejissorumuzdan xahiş edirəm, görüntüləri ekrana gətirsin. Buyurun, doktor, zəhmət olmasa bunu da mən sizə təqdim edəcəm. Biz görüntülər ətrafında müəyyən şərhimizi edək. Bax, budur, fəqərə, adi bir fəqərədir. Ortasında bu boşluq görsənir. Fəqərənin arxa çıxıntısı, köndələn çıxıntıları, yuxarı üst oynaq səhətləri və alt oynaq səhətləri. Bax, bu fəqərələr üst-üstə, yəni onurğa sütununu əmələ gətirir. Bax, bu boşluq onurğa kanalını əmələ gətirir. Normal halda onurğa kanalının sagital kəsikdə görünüşü budur. Bu da o həmin onurğa kanalında bu onurğa beynidir, bu köçü sinirlərdir, bu da diskdir, bu fəqərənin cismidir. Haqqında danışdığım bayaq ki, osteofitlər bax bu fəqərənin cismində əmələ gəldikdə bu boşluğa doğru sirayət eləyir, stenoz yaradır. İkinci bir məsələ bu disklərdə əmələ gəlir. Bax bu görüntülərdə daha yaxşı görsənir. Bu normal şəkildə olan onurğa kanalının görüşüdür. Bu stenoz olan deməli onurğa kanalıdır. Növbəti şəkildə zəhmət olmasa göstərsinlər. Bax, burada o diskdə gedən degenerativ, fəqərədə gedən degenerativ proses budur. Bu şəkildə deməli dağılma gedir. Bu dağılma, bax, belə çıxıntılar onurğa kanalına sirayət eləmiş olur. Bu da disk qırtığının əmələ gəlməsi. Burada haqqında bayaq danışdığım onun istiqamətinin önəmi vardır. Görürsün, bu arxa mərkəzidir. Birbaşa onurğa kanalına böyük həcmdə deməli kompresiya verir. Əmələ gəlməsinin digər səbəblərindən biri isə fəqərədə sürüşmədir. Fikir verin, bu fəqərə deməli sürüşmə, deməli önə doğru sürüşməsi vardır. Burada bu sürüşməni də yaradan belə bir spondiloliz deyilən belə bir xəstəlik vardır ki, deməli burada anadan gəlmə ola bilər, fəqərə qövçü bitişməmiş olar, bir tərəfdə bitişməmiş olar, iki tərəfdə bitişməmiş olar, sonradan travmatik şəkildə qırıla bilər, sına bilər və bu sındıqda burada stabillik pozulur və fəqərə önə doğru ya arxaya doğru deməli hərəkət edir. Bu şəkildə də deməli fəqərə onurğa kanalında stenoz əmələ gəlir. Növbəti şəkildə zəhmət olmasa göstərsinlər. Baxın, burada onurğanın daxilində sarı bağlar deyilən bağlar vardır. Sarı bağların vəzifəsi onurğa beynini, onun qışalarını müəyyən travmalardan qorumaqdan ibarətdir.
Bu degenerativ proseslər fəqərədə və diskdə getdikdə bu sarı bağlarda da olur. Təsəvvür edin, onurğa kanalının daxilində bunlarda hipertrofiya, şişkinlik əmələ gəlir. Bura bir soyuq faktorunda əlavə eləmiş olsa, o şişkinlik daha qabarıq şəkildə olur və birbaşa onurğanın daxilində onu qoruyan struktura ona kompresiya edir. Bu, böyük bir simptomatika yaradır. Eyni ilə onurğanın arxa boylama deməli, bağıdır, arxa boylama bağda kirəcləşmə, hipertrofiya getirsə, təsəvvür edin, boyun nahiyyəsində təxminən 4-5 mm yırtığın əmələ gətirə biləcəyi, deməli, simptomatikanı əmələ gətirir. Burada isə, haqqında görürsünüz, yazı spondilit gəlir, yəni fəqərədə olan iltihabı prosesdir. Bu iltihabı proseslər müəyyən bruselyozdan əmələ gələ bilər, reumatizmdan əmələ gələ bilər, keçirilmiş vərəmdən əmələ gələ bilər, cins infeksiyalardan əmələ gələ bilər ki, bax, belə iltihabı proseslər də onurğa kanalında, deməli, kompresiya yaradır. Növbəti görüntüləri göstərsinlər zəhmət. Bu diaqnostikası barəsindədir. Çox sadədir. Burada görünməyən bir şey yoxdur. Aydın maqnit rezonans tomoqrafiyasında budur. Deməli, listez şəklində, yəni sürüşmədən əmələ gələn stenozdur. Disk irtıqlarının əmələ gətirdiyi stenozdur. Burada da boyun nahiyyəsində əmələ gələn stenozdur. Adi maqnit rezonans tomoqrafiyasında birbaşa, deməli, aşkar olunan prosesdir. Növbəti sujet görüntüləri göstərsinlər. Mən istərdim ki, burada deməli, əlamətlər barəsində bir balaca danışım. Biz xəstəliyin etiologiyası haqqında danışırıq. Sinoza əmələ gətirən xəstəlikləri mən sadaladım. Hər bir xəstəlik, degenerativ xəstəlik, disk irtıqları, listez, spondiliz və deməli, bütün bunların hamısının özünə məxsus simptomatikası var. Bu bir xəstədə bunun biri ola bilər. Bu, bir xəstədə bunun bir neçəsi ola bilər. Müalicə prinsipini danışdıqca bu haqda danışacağım. Yəni, burada təbii ki, disk irtıqları olanda həmin ətrafda ağrının olması, ağrının ətrafa sirayət eləməsi, anemi uyuşman olması, ətrafda paritik vəziyyətin yaranması, qeyri-iradi CD frazi, qeyri-iradi nəcis frazi, bunlar hamısı disk irtığına məxsus əlamətlər. Deməli, əgər bu varsa, keçdikcə də ossifikasiya yaradıb, kompresiya güclüdürsə, deməli, stenozun simptomları budur. Amma disk irtığından, ümumiyyətlə, başqa xəstəliklərdən stenozun fərqləndirən bir xüsusiyyət var. Buna deyirlər, neyrogen fasiləli axsama. Bax, görürsünüz, burada bu şəkli göstərməkdə məqsəd odur ki, xəstə 100 metr, 200 metr piyada gedə bilir, dərhal dayanır və heç bir addım da ata bilmir. Müəyyən vaxt keçdikdən sonra xəstə oturur, dincəlir. Stenozlarda o da xarakterik ağrıdır ki, oturduqda, uzandıqda ağrılar keçir. Bu da stenozda xarakterik ağrılardır. Ondan sonra xəstə yeriməyə başlayır. Bir də disk, təbii ki, burada da ağrı olur. Təbii ki, sarı nahiyyəsinə, çanaq daxilinə, ayaq uyuşma, anemiya, paritik vəziyyət stenozlarda var. Amma disk irtığından fərqi ondan ibarətdir ki, 90-95% hallarda stenozda hər iki ətrafda həmin sadaladığım simptomlar olur. Amma disk irtıqlarında 90-95% həmin kökü siniri haradan sıxılırsa, orada deməli həmin ətrafda olmuş olur. Biz xatırladıram ki, Müzəffər doktorla bərabər onurğa stenozu ilə bağlı söhbətimizi davam etdiririk. Disk fəqərarası disk irtıqlarından az öncə bəhs etmiş olduq. 404-11-79 telefon nömrəsinə zəng edərək sualınızı səsləndirə bilərsiniz və eləcə də Artromed Tibb Mərkəzinin əlaqə nömrələrini proqramla xarı boyunca görürsünüz. O nömrələrə zəng edə bilərsiniz və eləcə də orada məhsələ Müzəffər Doktorun Instagram ünvanına da sosial şəbəkə istifadəçiləri öz təklif və suallarını yönləndirə bilərlər. Biz də risk faktorlarına gəlin biraz bəhs edək. Deməli, bütün xəstəliklərdə risk faktoru, növbəti görüntülə zəhmət olmasa göstərsinlər, bütün xəstəliklərdə risk faktorları vardır. Burada risk faktorları nədən ibarətdir? Birinci, doğuş travmalardır. Deməli, doğuş zamanı əməl gələn travmalar birinci növbədə onurğanı zədələyir. Onurğada lordozun, kifozun, skalyozun, ümumiyyətlə onurğa deformasiyaları olan insanlarda gələcəkdə stenozun əmələ gəlmə ehtimalı böyükdür. Risk faktorunun biri budur. İkincisi bir xəstəlik var onurğada, buna spina bifida deyirlər. Yəni haçalanmış bel, belə bir mənada tərcümə olunur. Burada da həmin fəqərə qövsü, cismini birləşdirən fəqərə qövsündə anadan gəlmə olaraq yarıq olur.
bitişmə olmur. Onurğa beyni ilə birbaşa həmin yarıqdan əlaqə vardır. Onun birinci formu bu okulta formasıdır ki, buna spina bifida, bu ikincisi meningosel və meningomielosel. Təbii ki, bu iki vəziyyətdə bu sırf əməliyyatlıqdır. Amma spina bifida haqqında bir neçə kəlmə demək istəyirəm. Çünki gündəlik bizim işimizdə rentgenoloji müayinədən keçən uşaqların əksəriyyətində spina bifida alınır. Nə deməkdir spina bifida? Spina bifida olan xəstələrdə hökmən onurğada bir patologiya olur. Həmin uşaqlarda sidik qaçırma halları qaçılmazdır, sidik qaçırma olur. Bəzən valideyn 5 yaşından yuxarı sidik qaçırma halları olanda mərkəzi sinir sistemi, sidik orqanlarında deməli vəziyyət araşdırılır. Təbii ki, bunlar araşdırılmalıdır, amma onurğa hökmən yoxlanılmalıdır. Spina bifida varsa, belə xəstələrdə əsəbilik, mədə bağırsaq pozunluğu, sidik qaçırma, deməli, belə simptomlar olur. Əgər uşaqlarda belə simptomlar varsa, deməli, onun onurğasını hökmən rentgenoloji müayinədən keçirmək lazımdır. Buyurun, əyləşin, zəhmət olmasa. Bir telefon zəngimiz var, qəbul edək. Alo. Əlaqə kəsildi, təkrar əlaqə saxlanılana qədər mən sualımı səsləndirəcəm. Müalicə haqqında, müalicəsi haqqında, bu xəstəliklərin müalicəsi haqqında biraz fikir verir. Hər kəs onu əslində maraqlandırır, çünki əməliyyatdan bir tərəfdən şikayətlər narahat edir. Digər tərəfdən cərrahi əməliyyatdan qaçmaq istəyənlərin sayı var. Amma əlbəttə ki, bunlar tibbi protokollara əsaslanır və cərrahi əməliyyat mütləq olduğu yerlərdə cərrahi əməliyyatdan qaçmaq olmaz. Bizim isə 75% qeyd etdiyiniz müalicə, yəni belə deyək, cərrahi əməliyyat olmadan yanaşıb fizioterapevtik müalicədən söhbət gedəcək, nevroloji müalicədən söhbət gedəcək. Telefon xətti bərpa olundu. Alo. Salam həkim. Salam Qüdrət bəy. Həkim, mən bu belimdə yırtıq var. İynə dərmə malsız keçmişəm, masaj olunmuşam, ancaq gəzə bilmirəm. İki ayağım, üç barmağım işləmir. Dekabrdan da belə bir vəziyyətim. Neçə yaşı var? Neçə yaşınız var? Mənim 45. 45 yaşınız müalicə, var. Nə müalicələri qəbul etmişsiniz? İynə dərmə eləmişəm. Təşəkkür edirəm. Sualınıza görə Allah şəfa versin. Gəlin bir fikir alaq. Təbii ki, stenozların müalicəsi və onu əmələ gətirən disk kritiklarının müalicəsi haqqında danışacağıq. Mən birincili olaraq demək istəyirəm ki, hökmən bu xəstəliklər üzrə müalicələr ixtisaslaşmış klinikalarında, ixtisaslaşmış klinikalarda götürsələr daha yaxşı olar. Və mütəxəssisə müraciət etmək lazımdır. Təbii ki, iynə dəvə dərmanı istifadə lazımdır. Konservativ müalicədə iynə dəvə dərmanı istifadə olunur. Fizioterapiyadan və düzgün təyin olunmuş dərman maddəsindən və deməli fizioterapiyadan asılıdır. İndi təbii ki, onun hansı xəstəyə hansı müalicəni qəbul etdiyi və ona görə də bir onun bir deməli effekt ala bilmədiyi bizim üçün qaranlıqdır. Yaxşı olar ki, maqnit rezonans tomoqrafiyasının nəticəsini götürsün, gətirsin, biz aydınlaşdıraq, alınan müalicə və bugünkü nevroloji statusu ilə bərabər lazımi tövsiyələrimizi verə bilərik. Bəli. Və o cümlədən sizin Qüdrət bəy sizin simanızda bütün bənzər şikayəti olanlar, bax, əlaqə nömrələrini görürsünüz, Instagram ünvanını görürsünüz. Hər halda Artromed Tibb Mərkəzinə müraciət edərəkdən siz Müzəffər bəyin tövsiyələrini alacaqsınız. Müalicəsi ilə bağlı fikirlərimizi davam etdirək. Deməli, müalicədən danışmamışdan qabaq belə bir fikir deyim ki, burada standart müalicə yoxdur. Ki, stenozların standart... İndividual yanaşmaq. Bəli, bu xəstəyə bu qədər etiotrop amillər sənədir, bu qədər xəstəliklər sənədir. Xəstə qəbul olunan kimi bir müfəssəl anamnez toplamaq lazımdır. Nədən ibarətdir müfəssəl anamnez? Xəstədə bizim sadaladığımız etiotrop amillərin neçəsi vardır. Ola bilər ki, tək bir şəkildə disk qırtığı ossifikasiyaya uğramış və əmələ gətirmişdir bir stenoz. Onun əlamətlərinə uyğun biz əməliyyata gedəcəkmi, yoxsa konservativ müalicə qəbul edəcəkmi deyib seçirik. Əməliyyata gedirsə əməliyyata yolluyuruq. Hansı ağır vəziyyətdədirsə, ağrı heç cürə deməli keçmirsə, ətraflarda artıq parazitik vəziyyət yaranmışsa, qeyri-iradi sidik ifrazı, qeyri-iradi nəcis ifrazı varsa, təbii ki, xəstə əməliyyata gedəcək. Ancaq yüngül hallarda xəstədə tutaq ki, biz ona müəyyən bir yardım göstəririk, ağrı çəkilir. Deməli, xəstədə olan ağrı deməli dərman müalicəsi ilə keçir. Və bu halda biz xəstəni təbii ki, qəbul edirik. Burada birinci növbədə ağrının kəsilməsi.
İkinci növbədə, əgər orada iltihabı proses varsa, iltihabı, sinir kökündə olan iltihabı prosesdən gedir, varsa, ona qarşı qeyri-steroid iltihab əleyhinə olan preparatlardan istifadə edir, ağrı kəsicilərdən istifadə edir. Təbii ki, həmin yerdə venoz deməli, durğunluq var, venoprotektordan istifadə edir. Təbii ki, həmin yerdə qan dövranının sirkulyasiyası pozulubdur. Lokal yanaşmadır. Lokal amma bundan başqa mən orada instrumental müayinələr və oradakı müdaxilələr var, müalicələr var. Çünki spesifikdir, ondan bəhs edəcəm. Telefon zəngindən sonra əlbəttə ki, Ziyad xan adında tamaşaçımıza biz alo deməliyik. Salam. Alo. Buyurun, sizi dinləyirik. Salam. Hər iki həkimi salamlayıram mən. Əleyküm əsalam. Buyurun. Mən bir 3 ay bundan qabaq böyrəyimdən əməliyyat oldum. Əməliyyat olanda onurğa nahiyələrinə iynə vurdular. Əməliyyat yaxşı keçdi, böyrəyim sağaldı. 10-15 gün keçmişdi, boyun nahiyəsindən güclü ağrı tutdu başımı, heç balışa qoya bilmədim başımı. MRT aparatından keçdim, sonra mənə dedilər ki, boynu, baş nahiyyətinə, o onurğanın yuxarı hissəsindən damarın biri qan buraxmır, bir də sinirdə zəif zədələnmə var. Və mən bir iki aydı müalicə alıram, o cümlədən də fizioterapiya, hələ boynumda korset gəzirəm deyə, yəni korset hələ aça bilməmişəm. Mən sualım odur ki, o böyrü əməliyyatında o vurulan iğnədən ola bilərmi görəsən bu işi? Mən sizin sualınıza bir əlavə edəcəm. Təşəkkür edirəm sualınıza görə. Allah şəfa versin. Ümumiyyətlə, bax, yanaşı bir müdaxilə, heç fərqli bir iş sırasında böyrək, həkim, cərrah, uroloqun yanaşmasıdır, böyrək əməliyyatıdır. Amma onurğa sütundakı verilmiş bir fəsad mı, yoxsa üst-üstə mi düşüb həmin vaxtda nəsə baş verib? Bunun yanında sualı biraz da daha mən böyütmək istəyirəm. Məsələn, elə urologiya demişkən, andrologiyada bu zöhrəvi xəstəliklər keçirilir, infeksiyon xəstəliklər keçirilir. Siz az öncə iltihabdan danışdınız, məsələn, qeyd etdiniz ki, orada bir fəqərələrdə iltihabı proseslər də baş verə bilər. Sirayət edə bilərmi? Yəni, yanaşı faktorlar nə dərəcədən önəmlidir? Əvvəlcə, tamaşaçıya cavab verəyim. Bəli. Yəqin o böyrək xəstəliyi urologiyada spinal anesteziyadan istifadə olunub. Son zamanlar ginekologiyada da çox istifadə olunur. Nədənsə xəstələr onun ağrılı olmasından mı və yaxud da ki, belə bir məfhumun belə düzgün qarşılanmayan bir stereotipin yaranmasına görə qəbul edirlər ki, olan fəsadların hamısı nədənsə spinal anesteziyadandır. Təbii ki, qeyri-peşəkarcasına olunmuş spinal anesteziyadan hansı fəsad desəz əmələ gələ bilər. Amma böyük bir klinikada olan spinal anesteziya ilə və sonradan boyun nahiyyəsində yaranmış müəyyən problemlə əlaqə görmürəm. Əlaqə görmürəm. Ola bilər. Həm dövrdə bu insan da, deməli, boyun nahiyyəsində distrofik degenerativ dəyişikliklərlə əlaqədar olaraq disk yırtığı əmələ gəlib, osteoxondroz, protruziya disk yırtığı əmələ gəlib, təxminən danışığından da o hiss olunurdu. Magnit rezonans tomoqrafiyasından keçsin, gətirsin, biz ona baxaq. Haqqında danışdığımız 75%-li müalicə tabi olan müalicədirsə, tətbiq edə olmazsa, əməliyyata gedib onu götürmək lazımdır. Qaldı ki, cinsi infeksiyaların onurğa sütununa təsiri barəsində, bəli, xlamiyada, neysir qana koku, trepanam və pallidiz, bu infeksiyaların daşıyıcılarında müəyyən müddət keçdikdən sonra çox təəssüflər olsun ki, təbii ki, o qüsurlar ilkin devirlərdə nədənsə gizlədilir. Və xəstəlik inkişaf etdikdən sonra, artıq fəsadlaşmış devri çatdıqdan sonra mütəxəssisə müraciət edirlər. Onadan artıq o öz fəsadını, o fəsadı olur. Bəli, bunlardan sonra fəqərələrdə sümükdə ödəm, sümük iliyində ödəm yanar və iltihabı proses yanar. Hətta mən sizə bir açıqlama deyim ki, bu onurğa stenozunu kəşf edən Antoine adlı alim 1803-cü ildə bu xəstəliyi kəşf edəndə onun səbəbini iki xəstəlikdə axtarmışdır. Onun biri raxit idi, biri zöhrəvi xəstəlikləridir. Təsəvvür edin, 1803-cü ildə cinsi infeksiyaların böyük önəmi vardır. Təsəvvür edin, biz xəstədə brusilozu yoxluyuruq, vərəmi yoxluyuruq, reumatizmi yoxluyuruq. Biraz cinsi infeksiyaları yoxlamaq məsələsi ortalığa gələndə nədənsə xəstələr ondan biraz qaçırlar və yaxud da ki, artıq o fəsadlaşmış forma olduqda təbii ki, yoxlanılır. Bəli,
Həmin infeksiyalar zamanı sümükdə ödem və hətta sümük ilində ödem yaranır, iltihabı proses yaranır və ona görə də onun stenozla əlaqəsi vardır. Stenozun müalicəsi haqqında bir neçə cümlə istəyərdim. Stenozun birinci, bay haqqında danışdım, ağrı aradan seçim aparılmalıdır. Əməliyyata mı getməlidir, yoxsa konservativ müalicə? Əgər konservativ müalicə qabul edir isə, ağrı dərmanların təsirindən ağrı çəkilirsə, müalicəyə tabi olursa, təbii ki, ağrını aradan qatırmaq üçün həm medikamentozu müalicələr, həm də fizioterapevtik tutaq ki, ağrı kəsici cəryanlar var, onlardan istifadə edirik. Ödəmi götürən proseduralar var, ondan istifadə edirik. Eyni zamanda da tutaq ki, məsəl üçün ödəm əleyhinə, venoz axını sürətləndirmə əleyhinə, qan dövranını yaxşılaşdırma əleyhinə və hətta lazer terapiyadan istifadə edirik o disk yırtığının həcminin, yəni o daxili istilik əmələ gəlməklə onun deməli buxarlanma gedir, buxarlanma gedən yerdə kiçilmə əmələ gəlir. Tutaq ki, 8-10 mm disk yırtığıdırsa, o lazer 15 gün qəbul edilmiş lazer terapiyadan sonra orada 3 mm, 4 mm bir yırtıq kütləsi qalır. Hətta yırtıq kütləsini əridən fermentativ, proteolitik fermentativ preparatlardan da istifadə edirik. Və əlbəttə ki, müalicə nə dərəcədə uğurludur belə hallarda? Nə qədər müddət sonra bu prosedura deyək bunun adına, yoxsa davamlı şəkildə müəyyən mərhələlər mi təşkil edir bunu? Təbii ki, müalicə gedən devirdə, əgər güclü analgetiklərdən istifadə, bəzən biz analgetiklərdən o qədər də istifadə etmirik, əgər xəstənin ağrısı dözüləndirsə, biz orada müalicəvi prinsiplərdən istifadə edirik. Tutaq ki, ödəmi götürməklə, iltihab əleyhinə preparat verməklə, o ağrı onsuz da öz başına götürülür. Çünki güclü ağrı kəsicilər vurduqda klinika itir. Bəli. Biz sonrakı dinamikanı görə bilmirik. Ona görə də xəstə bunu başa saldıqda xəstə deyir, eybi yoxdur. Mən 2 gün, 3 gün ağrıya dözənəm, siz mənim müalicə planı tərtibatı əsasında müalicə edin. İltihab əleyhinə olan, ödəm əleyhinə olan preparatları verməklə, eyni zamanda da o proteolitik, fermentativ preparatları veririk ki, o kütləni əritsin, o kütləni azalsın və lazer terapiya, termator 250 deyilən bir aparat var ki, ümumi elektrodları var, geniş bir sahədən daxili ödəmi götürmək qabiliyyətinə malikdir. Belə artırmaya tibb mərkəzində də özəlliklərdən biri də bax, həmin aparatların olmasıdır. Bəli. Eyni dərman preparatları ilə bərabər həmin fizioterapiya yüksək texniki göstəricisi olan aparatlardan istifadə etməklə biz təbii ki, o 75% müalicəni başa çatdırır. Əgər çatdıra bilmiriksə, son söz olaraq deyirik, bizim neyro briqadamıza neyrocərrah da daxildir. Xəstəni əməliyyata təhvil verdik. Fəxrəddin bəy adında tamaşaçımız zəng etmişdi. Biz əlbəttə ki, o zəngi qəbul edə bilmirik, çünki zamanımız yekunlaşmaq üzrədir. Siz əlaqə nömrələrinə zəng edərək doktorun özünə əlaqə saxlaya bilərsiniz. Biz sujetimizi gəlin təqdim edək. Bəli,
Bugünlük bu qədər və görüntülərdən də izlədiniz. Yüz eşitməkdənsə bir görmək daha faydalıdır. Studiyamızın qonağı Artromed Klinikasının nevroloq fizioterapevti Müzəffər Atay idi. Təşəkkür edirəm. Minnətdaram dəvətimizi qəbul edib gəldiyiniz üçün və maraqlı çıxışınız üçün. Düşünürəm ki, bu nömrələrə əlaqə zəng efirdə görürsünüz. Zəng edərək, əlaqə saxlayaraq Instagram ünvanına suallarınızı yaza bilərik. Əlbəttə ki, bütün suallarınızı, müraciətlərinizi edə bilərsiniz. Hələlik. Teşekkür ederim.